Qarabağ artıq azaddır. Dalğalandı Qarabağda bu gün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Düşmənlərdən təmizləndi dədə baba torpağımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri, dastan yazdı şanlı ordu. Xocalıda öldürülən hər can üçün hesab sordu. Baxın görün, 30 ildə neçə oğul şəhid oldu. Cənnətdədir onlar bugün. Şəhidlik ən uca addır. Deyin Polad Həşimova, Qarabağ artıq azaddır. Qarabağ türk torpağıdır, yenə elə qalacaqdır. Qarabağa göz dikənlər başlarından olacaqdır. Şanlı ordum yenilməzdir, daim zəfər çalacaqdır. Qarabağ Azərbaycandır, Qarabağ bizim üçün candır. Şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır.